Vətən like, pristav like. Xırdalanın yenə mərkəzindəyik. Mən mərkəzdən qırağa çıxmıram. Ostanovka 50 metr prospektdə. Liboy avtobusa yaxın. Liboy. Gəl bir dənə zəhmət. Kristal Abşeron birinin yanında. Geniş həyətimiz. Rahat 100 nəfərlik banketi burada keçirtmək olar. Qiymət şor qiyməti. Gəl. Şor deyəndə indi bir dənə boşqab şorun qiymətindən hesablamayın. Bir tır şor qiymətinə. 36 min manata. Qaz, su, işıq hamısı yerində. Mərkəzi kanalizasiya sistemi mükəmməl. 2-dən 3-ə düzəlir. İstəsəz 2 otaq kimi də istifadə edə bilərsiniz. Sanitar qovşağımız burada. Yer girdi tamamilə istipol. Paket şifer, kürsülü. Buranı istəsəz kukla zal kimi istifadə etmək olar, mümkündür. Gəldik buradan keçdik bir dənə. Ola buranın lampiçkası yox. Nəsə, detskimiz burada. İstəsəz oranı mətbəx deyilir. Bir dənə geniş yataq otağımız burada. Kombinin radiatorları var. Bir dənə aparat almaq lazımdır. Kuxlanı elə bir zaldakı yer tamamilə istipol olduğuna görə o radiator zad ehtiyac deyil, altdan gedir. Alana xaladenik hədiyyə. Mükəmməl qiymət 36 min manata. Tələsin, yararlanın. Bu ev qalası ev deyil. Mərkəzdə, Xırdalanın mərkəzində 36 min manata ev varsa, gəl bu evi sənə havayı verirəm. Profit əlaqə nömrəsi var. Sağ ol.